Avropada koronavirusla bağlı ilk ölüm faktı qeydə alındı. Fransada 80 yaşında Çin turisti koronavirusdan dünyasını dəyişib. Bu barədə Fransanın Səhiyyə naziri Agnes Bauzen məlumat verib. Nazirin açıqlamasına görə bu Avropada ilk virusdan ölüm halıdır. Verilən məlumata görə ölən şəxs yanvarın 16-sında Fransaya gələn Çinin Hubei şəhərindən olan çinlidir. Vəziyyəti sürətlə pisləşən və reanimasiyada bir neçə gün ağır vəziyyətdə qalan xəstə bugün vəfat edib.